İşğalda olan torpaqlarımızın azad edilməsi uğrunda gedən vətən müharibəsində rəşadətli Azərbaycan ordusunun qazandığı möhtəşəm qələbə şanlı tariximizdə əsl qəhrəmanlıq salnaməsidir. Bu tarixi qələbə münasibətilə Müzəffər Ali Başkomandanımız başda olmaqla qəhrəman ordumuzu, bütün xalqımızı 30 ilə yaxın müddətdə öz ata-baba ocaqlarından didərgin salınmış məcburi köçkün vətəndaşlarımızı və hər birinizi təbrik edir. Şəhidlərimizin müqəddəs ruhu qarşısında baş əyir, qazilərimizə şəfa diləyirəm. Bugün Milli Məclisin plenar iclasında çıxış edərək, Azərbaycan Respublikasında insan hüquqlarının qorunması haqqında Ombudsmanın 2020-ci il üzrə məruzəsini qısa olaraq diqqətinizə çatdırmaq istərdim. Respublikamızda ictimai-siyasi sabitliyinin təmin olunması, ictimai nəzarətin və korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi, dövlət orqanlarının fəaliyyətində səmərəliliyinin artırılması məqsədi ilə idarəçilik sistemində tədbiq edilən yeniliklər aşkarlığın, şəffaflığın və qanunun aliliyinin təmin edilməsində insan hüquqlarının etibarlı müdafiəsində özünü göstərməkdədir. Koronavirus infeksiyasının yayılması nəticəsində yoluxma hallarının artması müəyyən çətinliklər yaratsa da, təqdirə layiq haldır ki, ölkəmizdə əhalinin həssas qruplarının dəstəklənməsinə ünvanlanmış proqram və layihələrin icrası davam etdirilmişdir. Ölkə prezidentinin və birinci vitse-prezidentin, hörmətli Mehriban xanım Əliyevanın müvafiq göstərişlərinə əsasən həyata keçirilmiş qabaqlayıcı tədbirlər pandemiya vəziyyətinin ümumilikdə iqtisadiyyata, habelə sosial müdafiəyə, məşğulluğa, sahibkarlığa mənfi təsirinin azaldılmasında əhəmiyyətli rol oynamışdır. Bakıda və bölgələrdə koronaviruslu xəstələrin müalicəsi üçün operativ olaraq müasir avadanlıqlarla təchiz edilən modul tipli müasir xəstəxanaların istifadəyə verilməsi, həkimlərin və tibb işçilərinin fədakarlığı pandemiya ilə mübarizədə böyük əhəmiyyət daşımışdır. Ombudsman təsisatı da pandemiyaya qarşı mübarizə çərçivəsində həyata keçirilmiş tədbirlərdə, xüsusilə əhalinin məlumatlandırılmasında, həssas qrupların qayğı ilə əhatə olunmasında fəal iştirak etmiş. Bu məqsədlə yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna könüllü olaraq vəsait köçürülmüşdür. 44 günlük müharibədə qazandığımız qələbə nəticəsində torpaqlarımızın Ermənistanın işğalından azad olunması, ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, öz ata-baba yurdundan qovulmuş 1 milyona yaxın məcburi köçkünün uzun illərdir pozulmaqda davam edən hüquqlarının bərpasına, Cocuq Mərcanlıdan başlayan böyük qayıdış proqramının uğurlu icrasına imkan vermişdir. Müharibənin gedişində erməni təcavüzünə məruz qalmış bölgələrə mütəmadi səfərlər edərək, dağıdılmış yaşayış evlərinə və infrastruktur obyektlərinə baxışlar keçirmiş, həlak olmuş şəxslərin yaxınları, yaralanmış və zərər çəkmiş sakinlərlə görüşmüş, eyni zamanda dağıntılar nəticəsində yaranmış cari problemlərin həlli məqsədi ilə, yerli icra orqanları ilə məsləhətləşmələr aparmışam. Ermənistan tərəfindən 2020-ci ilin iyul ayında və 27 sentyabrdan sonra Azərbaycanın dinc əhalisinə qarşı törədilmiş vəhşiliklər, vandalizm aktları, beynəlxalq humanitar hüququ kobud şəkildə pozmaqla törədilən müharibə cinayətləri nəticəsində dəymiş zərərin beynəlxalq hüquq normaları çərçivəsində qiymətləndirilməsi və beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması məqsədi ilə Tovuz, Naftalan, Bərdə, Tərtə, Gəncə şəhərlərində fakt araşdırıcı missiyalar həyata keçirmişəm. Qeyd etmək istərdim ki, ötən il Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələri ilə bağlı hazırladığım 8 bəyanat və 7 hesabat, habelə video müraciətlər də daxil olmaqla şikayət xarakterli 15 müraciət aidiyyəti beynəlxalq təşkilatlara, müxtəlif ölkələrin ombudsmanlarına və milli insan hüquqları təsisatlarına, xarici ölkələrin respublikamızdakı və ölkəmizin xaricdəki səfirliklərinə, diaspor təşkilatlarımıza,
müxtəlif dini icma və konfessiyalara göndərilmiş. Azərbaycanın haqq səsinin dünya ictimaiyyətinin diqqətinə çatdırılması üçün video müraciətlər edilmiş. Beynəlxalq informasiya agentliklərinə müsahibələr verilmiş, silsilə onlar görüşlər keçirilmişdir. Əsir düşmüş Azərbaycan hərbi qulluqçularına münasibətdə beynəlxalq hüquq normalarının və humanitar hüquq qaydalarının kobud şəkildə pozulması, onların işgəncələrə, alçaldıcı rəftara məruz qalmaları və digər faktlarla bağlı beynəlxalq təşkilatlara müraciətlər ünvanlamışam. Həmin müraciətlərdə Ermənistan tərəfindən Azərbaycan əsirlərinə qarşı törədilən qeyri-insanı rəftarla bağlı faktlara hüquqi qiymətin verilməsi məqsədi ilə beynəlxalq təşkilatlar tərəfindən müvafiq araşdırmanın aparılması, onlara qarşı yol verilən qanunsuzluqlara son qoyulmasını, əsirlərin qaytarılması, Ermənistanın hərbi siyasi rəhbərliyinin hərbi cinayət sayılan əməllərinə beynəlxalq hüquqi məsuliyyətin müəyyən edilməsi üçün tədbirlərin görülməsi tələb edilmişdir. Bununla yanaşı, əsirlikdə olanların valideynləri ilə mütəmadi olaraq əlaqələr saxlamış, onların Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin rəhbəri ilə video konfrans vasitəsilə görüşünü təşkil etmişəm. İl ərzində ombudsmanın ünvanına daxil olmuş 27.500 müraciət Konstitusiya qanunu ilə verilmiş səlahiyyətlər çərçivəsində təhlil olunmuş, insanların üzləşdikləri problem və çətinliklər aidiyyəti dövlət qurumları ilə əməkdaşlıqda araşdırılmış, pozulmuş hüquqların bərpasına yönəlmiş tədbirlər görülmüş, təkliflər verilmişdir. Təhsisatda fəaliyyətə başlamış 916 vahid çağrı mərkəzinin, habelə Facebook və Twitter sosial şəbəkələrinin imkanlarından istifadə edilməsi, müraciət etmə hüququnun xüsusilə pandemiya dövründə səmərəli təmin edilməsinə şərait yaratmışdır. İnsan hüquqlarının səmərəli təmin edilməsi məqsədi ilə ölkə prezidentinin pandemiyanın təsiri ilə davam etməkdə olan iqtisadi tənəzzülün respublikamıza təsirinin azaldılmasına yönəlmiş tapşırıqları insan hüquq və azadlıqlarının daha səmərəli müdafiəsində xüsusi əhəmiyyət daşımışdır. İqtisadi və sosial layihələrin icrasının davam etdirilməsi ilə yanaşı, pandemiya fonunda aşkara çıxan bəzi problem və çətinliklər müəyyən narahatçılıqlara səbəb olmuşdur. Yeni iş yerlərinin, əmək bazarının tələblərinə cavab verən peşə və ixtisasların yaradılması, işçi qüvvəsindən istifadədə səmərəliyinin artırılması, bununla yanaşı, özünə məşğulluq proqramının bütün ölkə üzrə geniş tətbiqi olduqca əhəmiyyətlidir. Bir sıra sahələrdə əsaslı çətinliklər yaradan koronavirus pandemiyasının ailə daxili münaqişələrin, gender əsaslı məişət zorakılığı hallarının artmaqda olduğu bir vaxtda qeyd edilən məsələlərin həlli xüsusi əhəmiyyət kəsb edir. Ünvanlı dövlət sosial yardımının verilməsi mexanizminin getdikcə asanlaşdırılmasına, bu məqsədlə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara və 5-dən çox uşağı olan qadınlara müavinətin, həmçinin borcun, kreditin, ailə üzvünün aldığı cari transferlər siyasından çıxarılmasına ehtiyac vardır. Məlum olduğu kimi, ölkə əhalisinə göstərilən tibbi xidmətlər müasir tələblər səviyyəsində inkişaf etdirilməkdədir. Bununla belə, dövlət hesabına dərman preparatları ilə təmin edilmək hüququna malik, imtiyazlı qruplardan olan şəxslərin dərman preparatları ilə vaxtında və tam həcmdə təmin edilməsinə, habelə dərmanların keyfiyyətinə nəzarət artırılmalıdır. Tibb müəssisələri tərəfindən bir sıra hallarda əlilliyin qiymətləndirilməsi meyarları ilə bağlı, nəzərdə tutulmuş tələblərə əməl edilməməsi, şəxsin sağlamlıq vəziyyətinin müvafiq göndərişdə tam və ətraflı şəkildə əks olunmaması, əlillik dərəcəsinin və ya sağlamlıq imkanları məhdudluğunun vaxtında təyin edilməsinə imkan verməmişdir. Özəl tibb müəssisələrində xəstəliklərin diaqnostikası və müalicəsi üzrə tələblərə, o cümlədən müayinə və müalicə protokoluna əməl edilməsinə nəzarət gücləndirilməli, bununla yanaşı, pasiyentlərin hüquqlarının müdafiəsi haqqında qanunun qəbulu da sürətləndirilməlidir.
Uşaq evlərində və internatlarda onlayn dərslərə qoşulmaq üçün zəruri texniki imkanlar artırılmalı. Uşaqların dərslərə növbəli şəkildə deyil, sərbəst qoşulmasına şərait yaradılmalıdır. Kənd yerlərində bir sıra hallarda internetin zəif olması, habelə az təminatlı ailələrdə zəruri texniki vasitələrin olmaması da uşaqların onlayn dərslərdə iştirakına çətinlik yaratmışdır. Ötən dövrdə Şamaxı, İsmayılı və Ağsu rayonlarında baş vermiş zəlzələdən dərhal sonra ölkə prezidentinin göstərişlərinə əsasən görülmüş tədbirlər nəticəsində insanların məruz qaldığı ziyan aradan qaldırılmış, dağılmış və qəzalı vəziyyətdə düşmüş evlər yenidən tikilmiş və ya əsaslı təmir edilmiş. İnfrastruktur bərpa olunmuşdur. Bununla belə, vətəndaşların müraciət etməməsi səbəbiylə bir sıra evlərə baxışlar keçirilməmiş, müvafiq komissiyaların öz işinin bitirdiyi və vəsaitin olmaması əsas gətirilərək, ziyanın aradan qaldırılması üzrə tədbirlər tamamlanmamışdır. Odur ki, qəzalı vəziyyətdə olan evlərin aşkar edilərək, bərpası məqsədi ilə zəruri maliyyə vəsaitinin ayrılması son dərəcə zəruridir. Əhalinin məskunlaşdığı ərazilərdə və yeni yaşayış massivlərində daşınmaz əmlak və nəqliyyat infrastrukturu obyektlərinə ünvanların verilməsi məsələsi də problem olaraq qalmaqdadır. Pandemiyaya qarşı mübarizə çərçivəsində dövlət sərhədlərinin bağlanması nəticəsində xarici ölkələrdə köməksiz vəziyyətdə qalan, xüsusilə Rusiyanın müxtəlif şəhərlərində əcnəbi vətəndaşların müvəqqəti saxlama mərkəzlərində saxlanılan vətəndaşlarımızın vətənə qaytarılmalarına köməklik məqsədi ilə səlahiyyətli dövlət qurumları və xaricdəki ombudsman təsisatları ilə birgə tədbirlər görülmüşdür. Suriyada döyüşən silahlı dəstələrin girovluğunda olan vətəndaşlarımızın, xüsusilə də uşaqların ölkəyə qaytarılması istiqamətində zəruri tədbirlərin görülməsi məqsədi ilə müxtəlif vaxtlarda səlahiyyətli dövlət qurumlarına, həmçinin Beynəlxalq Qızıl Xaç Komitəsinə müraciətlər etmiş, eyni zamanda bu komitənin Azərbaycan nümayəndəliyinin rəhbəri ilə müzakirələr aparmışam. İnsan hüquqlarının effektiv müdafiəsi, pozulmuş hüquqların bərpası məqsədi ilə müvafiq müraciətlərdə öz əksini tapmış hallar, prokurorluq və daxili işlər orqanları, habelə digər aidiyyəti qurumlarla səmərəli əməkdaşlıqda araşdırılmış, zəruri hallarda qanuni tədbirlər görülmüşdür. Ombudsman və onun Milli Preventiv Qrupu tərəfindən saxlanılan şəxslərin öz iradəsi ilə tərk edə bilmədiyi yerlərdə saxlama şəraiti, rəftar məsələləri, habelə müraciətlərin və sənədləşmənin araşdırılması, pandemiya şəraitində koronavirus infeksiyasının yayılması ilə bağlı görülən qabaqlayıcı tədbirlərin araşdırılması məqsədi ilə baş çəkmələr həyata keçirilmişdir. Konfidensiallıq təmin edilməkdə qəbullar aparılmış, saxlanılan şəxslərin hüquqlarının təmini vəziyyəti araşdırılmış, müraciətlərin həlli istiqamətində tədbirlər görülmüş. Aşkar edilmiş çatışmazlıqlar aidiyyəti vəzifəli şəxslərin diqqətinə çatdırılmış, problemlərin aradan qaldırılmasına yönəlmiş təklif və tövsiyələr verilmişdir. Azadlıq hüququ eyni zamanda hər kəsin sərbəst hərəkət edə, ölkə ərazisindən kənara gedə bilmək hüququnu özündə ehtiva edir. Odur ki, şəxsin ölkədən çıxışına məhdudiyyətin yalnız məhkəmə qərarı əsasında qoyulması və qəbul edilmiş qərara dair müvafiq şəxsin əlaqə və vasitələrinə, o cümlədən mobil nömrəsinə, elektron poçt və ya ev ünvanına xəbərdarlıq bildirişinin göndərilməsi ilə bağlı müddəanın qanunvericiliyə əlavə edilməsi vacibdir. Vətəndaşlara göstərilən hüquqi yardımın keyfiyyətini artırmaq məqsədi ilə vəkillərin ixtisaslaşmasının təşkilinə, vəkillərin sayının artırılması, onlara dövlət hesabına hüquqi yardım müqabilində verilən ödənişlərin məbləğinin yüksəldilməsinə böyük ehtiyac vardır. Az təminatlı şəxslərə regionlarda dövlət büdcəsi hesabına müntəzəm xidmət göstərən hüquq məsləhətxanalarının yaradılmasına ehtiyac vardır. Məhkəmə qərarlarının icrası prosesində vətəndaşlara, xüsusilə də tələbkara qarşı süründürülməçiliyə yol verilməsi, kobud münasibət göstərilməsi,
icra işinə laqeyd və ya qərəzli yanaşılması, icra işinin əsassız olaraq yubadılması, habelə bu kimi digər nöqsanlar ədalət mühakiməsinin səmərəliyinə də mənfi təsir göstərir. Odur ki, icra məmurlarının fəaliyyətinə inzibati və məhkəmə nəzarəti gücləndirilməli, qanunun tələblərini yerinə yetirməyən icra məmurlarına qarşı tədbirlər daha da sərtləşdirilməlidir.